Demə ikinci sualda burda uyğunsuzluq sualıdır. Hansı ikidir uyğunsuzluğunu müəyyən eləyin. 1-ci şərhdə deyir ki, sualın 1-ci A variantında cümlədə xəbər şəkində olan feillə ifadə olunmuş, xəbər şəkində olan feillə ifadə olunmuş xəbərlə sintaktik əlaqəyə girən mübtədələr varsa, həmin cümlədə həmziz üz də var. Fikir doğru hesab oluna bilər. İndi gəlin bunu nümunə göstərək. Xəbər şəkilində olan feillə ifadə olunmuş xəbər, məsələn, oxudu, yazdı, getdi, gəldi. Sintaktik əlaqəyə görə mübtəda dalar. Məsələn, uşaqlar, ailə, dəvli, gənclər, böyüklər, kiçiklər məsələn oxudular. Mübtəda və əlaqəyə görə mübtəda varsa, çünki mübtədadalar, yəni mübtədanın cəm şəklində bura da diqqətli olmaq lazımdır. Mübtədadalar varsa, deməli, nədir burada? Mübtədadalar varsa, ə, həm həmin cümlədə həmcüz üz də var. Bəli, çünki bir xəbərlə bir neçə mübtəda əlaqəyə giribsə, deməli həmzi üz var. Ona görə bir doğru fikir oldu. Frazeoloji birləşmələr bütün cümlə üzrünü ifadə vasitəsi ola bilər fikri doğrudur. Məsələn deyirəm ki, ürəyi ağzına gələnlər danışdı, kim? Ürəyi ağzına gələnlər. Ürəyi ağzına gələnləri təbrik etdik, kimi? Ürəyi ağzına gələnləri. Ürəyi ağzına gələndə Arifi yada saldı. Arifi nə etdi? Yada saldı. Kim? O. O kimə yada saldı? Arifi yada saldı. Nə vaxt? Ürəyi ağzına gələndə. Məsələn deyək ki, bu ürəyi ağzına gələnlərdəndir. Buldu da Cümənə xəbəri. Yəni hamısı ola bilirdi. Və ya təki ürəyi ağzına gələn Fərid, nə bəlim, Məmmədə kəllatdı. <laughs> Olsun da. Feil və əvəzlik, feil və əvəzlik. Həm ismini, həm də feili xəbərini ifadə vasitəsi kimi çıxış edə bilər fikri. Doğrudur. Fəil və əvəzlik. Məsələn, oxudu, getdi, gəldi fiş, xəbər şəklində və ya tə, ümumiyyətlə fəil şəklində olan fəil cümlənin feili xəbər olacaq. Amma məsdar və fəil sifət daha fəildir. O olacaq cümlənin ismi xəbəri. Gərək əvəzliyə. Fəil şəkillərinin şəklitsini qəbul etmiş əvəzlik. Məsələn, nə edir, nə edəcək, nə etməlidir, nə edəcəkdir vəsailə. Bu fel şəkilinin şəklini qəbizmiş əvəzlik olacaq feili xəbər. Yo, adi məsələn ə, də ki digər əvəzliklər olacaq nə? İsmi xəbər. Bu işarə əvəzliyi ilə ifadə olmuş mübtəda. Yəni bu da doğru oldu, bu da. Bu işarə vəzifə ifadə olmuş mübtədadan sonra modal söz gəlibsə virci qoyulacaq. Fikri doğru hesab oluna bilər. Deməli həmişə doğrudur. Deyir ki, doğru hesab oluna bilər. Niyə? Əgər bu işarə vəziyyəti mübtədidirsə, çünki bundan sonra modal söz gələndə modal sözün qaydası budur ki, cümlənin ortasında gəldikdə hər iki tərəfindən vergül olmalıdır. Burada da hər iki tərəfindən vergül olacaq yanaşma, amma niyə görə demir həmişə? Ona görə ki, sanki elə bir, elə bir ki, guya modal sözdə vergül olmur. Ona nəzər alır. Daha sonra indi y bəndinə baxaq, görə bu da doğru oldu. Mhm. Deyir bütün cümlələri qoşmalı sözlə ifadə ola bilər fikri yanlışdır. İndi gəlin fikr verib bütün cümlə üzləri yenidən qoşmalı sözlərin ifadə olunması. Sənin kimlər belə düşünürlər? Mübtəda. Sənin kimləri tanıyıram? Kimi? Sənin kimləri oldu tamamlıq. Sənin kimi döyüşür oldu zərflik. Sənin kimi adam belə düşünməmədi. Belə düşünməmədi kim? Adam, necə adam? Sənin kimi adam. Oldu təyin. Bu uşaq sənin kimidir. Burda nə oldu? Burada nə oldu? Xəbər. Deməli qoşma və ya da ki sənin kimi danışır. Nə tərzdə? Zəiflik. Yəni bütün cümlə üzərinə çıxış edə bilər, amma qabana yazıb yanlış. Şərhdə bizdən nə istəyirdi? Şərhdə bizdən istəyirdi uyğunsuzluq. Biz də gördük ki, nümunənin uyğunsuzluq yalnız hərdadır? Yalnız E variantında. Çünki qoşma deməli bütün cümlə üzərində qoşma sonra bütün cümlə üzərinə çıxış edə bilər uyğunsuzluq oldu E variantı.